Aleyküm selam ve berekatuhu. Kardeş soruşur ki, bazı valideynler var ki, etmeli xasiyyətleri həddindən artıq, yani ağır xasiyyətlidirlər. Yani her şeye göre ilişen, söğüş söyleyen ve təhqir edən vesaire. Yani biraz uzun yazıp, bazı şeyleri təfsilat verip. Ve ümumiyyətlə, farkı yoxdur. Valideyn İstər söyüşçüyən olsun, istər ağır xasiyyətli olsun, istər yüngül xasiyyətli olsun, istər belə deyim də, sadə təbiətli olsun, istər ağır təbiətli olsun, istər hər şey ilişsin, istər ilişməsin. Yəni bütün bu dediklərinin nöqsanlarının tam əksi də ola bilər və dediklərindən daha artığı da ola bilər. Amma bir şey unutmaq lazımdır ki, əlbəttə ki, bütün bunlar hamısı insanı valideyn haklarından yani məhrum eləmir. Yani onlar ata-ana olarak da kalır. Bir müsəlman için bizim boynumuza düşen vəzifə nədir? Bizim boynumuza düşen vəzifə ilk önce hemen valideynleri o həddə çatdıracaq hallardan uzaq olmaq. Yani eğer tutam ki, bilirsiniz ki, falan şeylerinde valideyn əsəbləşir, necə olur, necə olur. Söyüş söyür və yaxud da əsəbləşir və yaxud da nələrsə. Bax, biz elə eləməliyik ki, o şeylərə yaxınlaşmayaq, o şeyləri eləməyək. O şeylər valideynlərin gözünə görsənməsin ki, valideynlər də o cür üsyan həddinə gəlib çıxsınlar. Biz nə eləməliyik? Əvvəla, düz ola bilər ki, valideyn insanın izhar elə İslam'a da əsəbləşə bilər, təhqir eləyə bilər, saqqala, hicaba, namaza, oruca və qeyri şeylərə. Eyni zamanda valideyn bir haram əmr eləyir və övlad ona itaat eləmir. Ola bilər, hə, bu da valideyn əsəbləşdirsin ki, mən bunu arıqaldırmağa göndərəm, siqaret aldırmağa göndərəm, getmir. Nə bilim, deyirəm, get kanalı çöndər, falan yerdə musiqi gedir, çöndərmir və s. Əvvəla, unutmaq lazımdır ki, Allahın aslında məxluqada itaat yoxdur, bu bir. İkinci də, biz daimən valideynə qarşı xoş sifətli, mülayim, ondan sonra təbəssümlü, eyni zamanda səbirli və valideynə qarşı qayğıkeş olmalıyıq. Ondan sonra valideynə daimən xidmət göstərməliyik. Hətta əsəbləşəndə belə deməliyik, atacan əsəbləşmə, atacan söyüş söymə, can atacan, can. Yəni bu cür kəlmələr anaya da, ataya da. Niyə görə ki? Çünki bu cür kəlmələr həmən hissli insanın hissini daha tez soyudur. Eyni zamanda üzünə qayıtmamaq. Valideyn əsəbləşən vaxt onun üzünə qayıtmamaq. Çünki o indi səni söyürsə və sən onun üzünə qayıdırsansa, o sonra sənin dinivə, sənin Rəbbivə də belə söyüş eləyə bilər. Və sən onu adi asi halından artıq küfür halına qədər onu aparıb çıxarda bilərsən. Ona görə hər bir halda, yəni o sənin valideynindir. Yəni, a, məni söydü, səni söydün, sən onun uşağısan da, qardaş. Səni nəyi söyəcək? O sənin söyürsə, özün söyür də, qardaş. Yəni, sən onun övladısan, sənin dünyaya gəlməmək səbəb Allah Subhanahu onu səbəb eləyib. Və sənin hər bir şeyin də, mülkün də belə valideynivə məxsusdur, qardaş. Yəni, istər bacı olsun, istər qardaş olsun, valideynlərin bu cür hərəkətlərinə mən dözə bilmirəm, mən çıxıb gedəcəm, mən atam belə atam, yox olmaz, qardaş. Sən övladısan, sən onun qızısan, sən onun oğlusan. Əlbəttə ki, hər bir onun göstərdiyi tavır deyirlər, nə deyirlər, o tavırına səbirli olmasan, hikmətli olmasan, mülayim qarşılamasan, güləriz olmasan, xoş üzdə olmalısan, valideynə heç bir halda etiraz eləyə bilmərsən, sərt etiraz eləyə bilmərsən, heç vaxt ona qışqıra bilmərsən, acıqlana bilmərsən, o səni söyür deyə sən də onu söyənmərsən. Əlbəttə, qardaşım, dua eləmək lazımdır. Allah subhanahu yalvarmaq lazımdır, hidayət istəmək lazımdır. Amma valideyn bu cür deyənə mən də bu cür olum. Hətta insanlar var ki, valideynə əl qaldırırlar. Subhanallah. Anasını əl qaldırır. Atasını əl qaldırır. Yaşlı anasını, atasını evindən qovur. Allahu Ekber. Yəni bu cür şeyləri nəzərə alıb, əlbəttə ki, bir müsəlman kimi, bir tövhid əhli kimi, bir əhlüsünnəyə nisbət olan bir şəxs kimi bizim dinimizdə Allahın Rasulu sələflər bizə göstəriblər. İnsan valideynlə hətta kafir olsa, hətta müşrik olsa belə necə davranmaq olduğunu bizim dinimiz bizə gözəl şəkildə bizə anladı, bizə bildirib. Və əlbəttə ki, səbirli olub dua eləmək və heç bir halda valideynə qarşı insan
artıq əksi düşünməməlidir, artıq əksi hərəkət eləməməlidir, əksinə dua eləməlidir və bacaran qədər də belə deyək, valideynin könlünü almaq üçün güləriz, xoşuz olmalıdır.